Salam, Novruz bayramı ərəfəsində xoş gördük hər birinizi. Xalqımızın qədim adətlərindən biridir. Novruz bayramı ərəfəsində qız gəlin toplaşıb bayram şirniyyatları hazırlanır. Biz də bugün qaynanamla sizə paxlavanın hazırlama videosunu göstərəcəyik. İlk öncə xəmiri mayalandırmaq üçün bir çay qaşığı maya, bir çay qaşığı şəkər tozu və eyni miqdarda unu 50 qram su ilə qarışdırırıq. Sonra mayalanması üçün kənarda gözlədirik. Xəmir üçün 1 kilogram unu ələyir, üzərinə bir qədər duz, əvvəlcədən hazırladığımız mayanı, 2 yumurta, 250 qram ərimiş kərə yağını və yarım stəkan su əlavə edir. Xəmir yoğururuq. Sonda yup-yumşaq, ələ yapışmayan xəmir əldə edənə qədər yoğururuq. Üzərini streclə örtüb kənara qoyuruq. Şərbət üçün 2 stəkan şəkər tozu ilə 1 stəkan yarım suyu qarışdırırıq. Və modda qarışdıra-qarışdıra şərbət alınana qədər bişiririk. Üzərinə yarım limonun suyunu əlavə edirik. Şərbət hazırlanana qədər bir kənarda zəfəran dəmləyirik. Bunun üçün bir xörək qaşığı zəfəranı bir stəkan qaynar suda dəmə qoyuruq. Dəmlənən zəfəranı süzərək şərbətə əlavə edir. Və qarışdırırıq yenidən. Daha sonra şərbətin üzərinə hil və hind cevizi tozunu əlavə edirik. Bu şirniyyatımıza xüsusi ətir verəcək. Rənginin tünd olması üçün isə yarım çay qaşığı sarı kök əlavə edirik. Və qarışdırırıq. Paxlavanın içərisi üçün 200 qram kərə yağını vanfodda əridirik. Hazırladığımız xəmiri paxlavanın alt və üst hissəsi üçün 2 böyük, içərisi üçün isə 11 kiçik kündə şəklində ayırırıq. Hazırladığımız kündələri streclə örtüb bir kənarda gözlədirik. Daha sonra böyük kündələrdən birini yayır. Əvvəlcədən yağladığımız paxlava sinisini səririk. Bir iki xörək qaşığı yağ əlavə edərək alt cərgəmizi yağlayırıq. Daha sonra ikinci kündəni yayır və növbəti qatımızı əlavə edirik. Onu da qeyd edim ki, xəmirin əlavə hissələrini kəsmək lazımdır. Bu cərgəni də yağlayır və üzərinə 3-4 xörək qaşığı içliyə əlavə edirik. Bu ardıcılıqla bütün kündələri yoğurur, yağlayır. Üzərinə içilikdən əlavə edirik. Paxlavanın üst qatında da alt qatda olduğu kimi içliyə əlavə etmirik, sadəcə yağlayırıq. Qeyd edim ki, paxlavanın içliyi üçün 1 kilogram təmizlənmiş qozu qoz çəkən maşınında çəkir, üzərinə 900 qram şəkər tozu əlavə edir, qarışdırırıq.
Üst qatını hazırladıqdan sonra paxlavanı istədiyimiz formada kəsirik. Mən burada ulduz formasında kəsimdən istifadə etmişəm. Üzərini zövqə görə qoz, fındıq və ya badamla bəzəyə bilərik. Daha sonra bir yumurtanın sarısını üzərinə çəkirik. Sonda paxlavanı əvvəlcədən 170 dərəcə qızdırdığımız sobaya qoyuruq. 10 dəqiqə bişirdikdən sonra paxlavanı götürür, üzərinə yenidən bir qədər yağ əlavə edir. Və yenidən sobaya qoyub 60 dəqiqə ərzində bişiririk. Budur, ətirli, yup-yumuşaq ağızda əriyən paxlavamız hazırdır. Sonda üzərinə əvvəlcədən hazırladığımız şərbəti gəzdiririk. Hər kəsi qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edir. Süfrənizin həmişə dadlı təamlarla bol olmasını arzu edirik. Videomuzu bəyəndisə, like edib kanalımıza abunə olmağı unutmayın. Hələlik!